Klasanda ilk dəfə ana söyləyirik biz. Ana dili adlanır. Bizim ilk dərsliyimiz, ilk mahnımız, anamız öz südü ilə içirir ruhumuza bu dildə gilə-gilə. Bu dil bizim ruhumuz, eşkimiz, canımızdır. Bu dil bir-birimizlə əhd pəhmanımızdır. Bu dil tanıtmış bizə bu dünyada hər şey. Bu dil əcdadlarımızın, miras verdiyi qiymətli xəzinədir. Onu gözlərimiz də qoruyub nəsillərə biz də hədiyyə verək. 21 fevral bütün dünyada Beynəlxalq Ana Dili Günü qeyd olunur. 1990-cı ilin noyabrında Bangladeş səfirinin təşəbbüsü ilə 21-i Beynəlxalq Ana Dili Günü qeyd olunur. Hər bir insanı öz ana dilini sevməli, mükəmməl bilməli və qorumalıdır. Azərbaycan dili bizim varlığımız və sərvətimizdir. Onun saflığını və müqəddəsliyini qorumaq, yad təsirlərdən qurtarmaq bizim borcumuzdur. Mən Azərbaycanda yaşayıb, Azərbaycan dilində danışdığıma fəxr edirəm. Mənim ana dilim Azərbaycan dilidir. Doğma Respublikamızın dövlət dilidir. Mənim ana dilim dosta məhəbbət, düşmana nifrət. Azərbaycan dili qədim və zəngin bir dildir. Qalxıb şahdağına söz istəyirəm. Çarsın hayarayım dinləyənlərə. Mən nankör deyirəm, nacins deyirəm. Öz ana dilini bilməyənlərə. Bu da şirinlikdə şərbət kimidir. Saflığı qorunan sərhət kimidir. Anamız vətəndə qürbət kimidir. Öz ana dilini bilməyənlərə. Döyüşdə bəlkə bel poladı olur. Zirvəyə uçmağa dil qanadı olur. Torpağın sevişi dərdi yad olur. Öz ana dilini bilməyənlərə. Biz doğma ananı. Biz doğma ananı. Çox sevirik.